sen de dualarında, yakın ki onların ruhlarında bir Vaqif sevdası var. Belə gənclərə baxır, ruhu başlayır açılmağa ki, yox, şükür Allah, hələ çox şeylər var irəlidə, hələ Azərbaycan hər zaman yetişdirən bir torpaqdır. Amma Elnarə xanım, baxın, sizə müraciət edirəm, düzdür, bu uşaqların deyəndə keçdiyi yol çox çətin yoldur. Yəni artıq bu musiqi də sanki bu günümüzdə biraz anlaşılmayan musiqi kimi səslənir. Bu uşaqlar da bir inqilabla məşğuldular. İndi Nurlanın simasında Cəfərlinski rock muğam qrupundan söhbət gedir. Amma onlara daha asan. Təbii ki, çünki artıq bu saç düzümündə, bu qiyafədə, yəni milli instrumentlarla musiqi ifa etmək çətin deyil, çətin olduğu qədər də. Amma Vaqif müəllimə çox çətin idi, amma bütün bunlara baxmayaraq, yəni o sərt rejim,
Giyim tərzi eyni cür olmalıdır, danışıq tərzi eyni cür olmalıdır. Hər bir əndazəmizə diqqət yetirməli idi, çünki bir qəliblərimiz var idi, o qəlbin içində oturmalı idik. Vallahi hərdən anlamıram, doğrudur yoxsa doğrudur, bu tamamilə başqa bir mövzudur. Amma sizcə hazır idi artıq onu edəndə Vaqif müəllim, hətta öz görünüşü ilə belə inqilab edəndə? Ümumiyyətlə, Bakının ab-havası 20-ci əsrin əvvəlindən caz muğamın yaranması üçün hazırlıq görürdü. Biz bunu tarixən bütün afişalara baxdıqca, qazetləri izlədikcə anlayırıq ki, bu elə belə idi və Vaqif gəlməli idi. Vaqifin gəlişi labüdüydü, olmalı idi. Hətta mən sizə deyim ki, indiki uşaqlar daha asandı, çünki onlar hansı qiyafədə çıxırlar, çıxsınlar sənətlərinə. Düzdür, bu uşaqlara aid deyil, bunlar yüksək səviyyəlidir, amma bəzən sənətə ümumiyyətlə heç fikir verən yoxdur. Nə qoyur ortaya o insan? Belə indi də bir başqa dönəm yaşayırıq. Yəni, paltara fikir verilmir, sənətə də fikir verilmir. Necə istəyirlər, elə çıxırlar. Amma təbii ki, ciddi məşğul olanlar elə o ciddiliyini də saxlayırlar. Çünki onlar enə bilməlidir.